Radio Teatri. İlçin Mehrəliyev, Çörəkli Adam. Professor, bugünkü qəzetləri oxumusunuz? Yox, hələ vaxtım olmayıb. Aspirantımın məqaləsini oxuyuram. Nə yazırlar yenə? Heç. Burada bir atanın müraciəti var. Adamın ürəyini yerindən eləyir. Məni qınamayın. Yeganə evladımı vətən yolunda sap-sağlam cəbhəyə yola salıb, belə ağır xəstə vəziyyətdə qarşılamışam. 5 ildən çoxdur ki, balam mənə göz dağıdı. Daha dözə bilmirəm. Üzümü imkanlılara tutub yalvarıram. Balamın xaricə göndərilib müalicə olunması üçün kömək edib. Müharibədə yaralanıb? Yaralanıb şikəst olsa nə vardı? Kontuziya olub. Başına hava gəlib. Yazıq atam. Verir baxın. Oxuyun, oxuyun. Dəhşətdir, dəhşət. İndi professor deyər ki, yığışaq kömək eləyək. Ünvanı da göstərilib. Bulab bizim binanın yaxınlığındadır ki, biz 13-cüdəyik, onlar isə 17-ci binada yaşayırlar. Çaşıb gedib eləyərsiniz. Deyərlər, professor adamsız, kömək eləyin. Verə bilməyib, pis olmaqdansa, gözə görünməyib pis olmaq yaxşıdır. Allah ürəyi sizə verib, pulu filan kəsə. Onun yeri deyə, çıxarda 5-10 min bağışlaya. Bəli, bəli, professor, əleykümü salam. Hə, baş üstə. Odur, professor, sizi çağırır. Qəzet sənə lazım deyilsə qalsın məndə. Hə, qalsın. Salam. Salam, salam Cümşüt müəllim. Gəlin, gəlin əyləşin. Hə, nə var, nə yox? Sağlıq salamatlıqdır. Su içirsən? Yox, yox. Yayınki çaydı. Hə, bu istilərdə nə su kömək eləyir, nə çay. Adam gündə nə qədər maye qəbul edər. Qabaqlar, Kislavovskiyə gedərdik. Soçida, Yaltada dincələrdik. İndi hanı? Yenə mən axşamları gedirəm bağa, baseynə baş vururam, dəniz mehi uduram. Oralar olmasa lap ölərəm. Hə, bəs sən nə edirsən? Vaxtında özünə bir bağ da götürmədin. İndi vaxt işlətmək olar. Bir aləm pul aparır. Hə, Cimşin müəllim, baş ağrısı da verirəm. Yenə o uşağın işindən ötürü çağırdım, səni. Ədalətin? O kişinin qohumunun təkrar imtihan üçün göndəriş almalıdır. Axırıncısı da, kəsərsən, qovular biyabır olarıq. Hazırlaşıb mı? Ay, rəhmətli, yenə o. Yəqin hazırlaşıb da, özü başa düşmür. Bura bax. Sən mənim canım, bir kafi yaz, qoy xata balasın bizdən uzaq eləsin. Niyə dinmirsən? Əşi, biz hamımız bilirik ki, sən obyektiv adamsan, təmiz adamsan, böyük hörmətimiz var sənə. Sən də başa düş də, elə məsələ olur qalırsan qırıla-qırıla. Ötən həftə xahiş elədim, dedim rektor özü də bilir, eşitmədim. Heç olmasa bu dəfə rədd elə başımızdan. Ağzını açıb danışmasa, acarmayacağım, zoruna. Vay, kişi sən nə tər adamsan. 40 ildir dediyini deyirsən. Hansı əyrini düz eləmişsən, hə? Güya ədalət qovulanda işlərimiz qaydasına düşəcək. Uzaq başı gedib bir ayı universitetdə oxuyar. Puluna minnət. Arada biz itiririk. Cümşüt müəllim, bizə zərbə dəyir. Sən mənim canım, yola ver bu işi, qoy başımız ağrımasın. Sultan müəllim, mən əyrini düz eləməyə çalışmıram. Deyirəm, heç olmasa düzü əyri eləməyim. Hə. Oxumayan tələbəyə qiymət yazmağın özü də ən böyük ədalətsizlikdir. Ki, daşı tök ətəyindən. Buna ədalətsizlik deyirsən, haqsızlıq deyirsən, nə deyirsən, de. Hamısının günahını mənim ayağıma yaz. Amma qutar bu işi. Yox, ədalətə qiymət yazsam, barmaqlarım quruyar. Mütəxəssis çıxmaz ondan. Niyə çıxmır? İnsafsız danışma, Cümşüt müəllim. Yadındadır, bir vaxtlar mən namizədlik dissertasiyası müdafiə eləyəndə qedin
Sultan elm adamı deyil, ondan alim olmaz. Ne oldu? Mən bir neçə aydan sonra müdafiə eləmədim. Cəmi 4 ildən sonra elmlər doktoru oldum. İndi budur, kafedra müdürüyəm. Elmlər Akademiyasının müxbir üzvlüyünə qəbul olunmaq məsələmə baxılacaq. Bəs bütün bunlar necə oldu? Bütün bunların necə olmasını özün məndən yaxşı bilirsən. Kinayəli danışma, şimşək mənim. Mənim də səbrimin hidudu var. Mənim səni acılamaq fikrim yoxdur. Sadəcə yalan danışmağı bacarırım. Deyirsən, tələbə çalışmır. Bəs pedagog nə üçündür? Əgər tələbə oxumursa, bunun bir günahı da müəllimdədir. Bəlkə səhv deyirəm, Necə oldu ki, ədalət bütün yoxlamalardan, imtihanlardan çıxdı, sənin götürdüyün imtihanlardan çıxa bilmədi? Niyə dinmirsən? Başqa sözün yoxdur. Deməli, qiymət yazmayacaq. Xeyr, o mənə cavab vermirsə yazmayacağım. Baş tutmayacaq, Cümşid müəllim. Kafedrə müdiri kimi tam ixtiyarım var ki, imtihanı özüm götürüm. Mən insafımdan dönüb quzu kimi sakit, tərbiyəli bir uşağın universitetdən qovulmasına göz yuma bilmərəm. İncimə Sultan müəllim, sənin kimilər yalançı alim ola bilərlər, amma pedagog ola bilməzdir. Mən tələbədən bilik tələb eləyirəm. Sənin kimilər rüşvət, pay, təmənna. Bugünkü tələbələr sabahın həkimləridir, müəllimləridir, mühəndisləridir, alimləridir, sənətkarlarıdır, dövlət adamlarıdır. Cəmiyyətin sabahını yaradırıq biz. Başa düş. Elə sənin kimilər cəmiyyətin taleyi ilə oynadığı üçün mən kadrlar uğrunda mübarizə aparmalı oluram. Pis, zərərli adam oluram. Xeyr, semestr boyu ədalətə dərsi mən demişəm, İmtihanı da axıracan özüm götürəcəyim. Tələbə sənə imtihan vermək istəmir. Qərəzli münasibət göstərirsən. Allah bilir nə niyyətin var. Yoxsa güman edirsən, o boyda kişi gəlib ayaqlarına döşənəcək, hə? Salam. Salam, Aynur. Oy, yoruldum. Yenə qaçmışsan. Heç bilirsən bu dəfə necə Allahdın tivakantilim. Sənə zəng vurandan sonra dedim saçımı düzəltdirməliyim. Məni apar Aynur məşətinə. Gətirdim. Maşından düşüb girdim Aynura. Qapının bir küncündə dayanıb baxdım. Gördüm Motorola ilə zəng vurur. Yəqin məni bura gətirdiyini evimizə xəbər verirdim. Qapıdan güllə kimi çıxıb küçədən gecən qızlara qoşuldum. Adamlara qarşı gözdən itdimi? Bax, qaçıb bu binanın başına dolanıb gəlmişəm. Qoy gözləsin. Elə bilir ki, mənim saçım 2 saata ancaq düzələcək. Sonra deməyəcəklər ki, bəs hanı sənin saç düzəltməyin? Nə var saç düzəltməyə? 2 dəqiqəyə saçıma bir qiyafə verəcəm ki, məni görəndə tanımasınlar. Sonra da anam deyinəcək ki, bunu saç düzəltdirmisən? Atam da hissənəcək. Mən də keçəcəm göz günün qabağına. Yenə 2 dəqiqəyə saçımı salacam əvvəlki qaydasına. Necədir? Qəribə qızsan, eyvallah. Zarafat deyil. Düz bir gün baş sındırmışam bu planı tökünce. Yok, düz eləmirsən. Mən razı deyiləm. Evdən xəlvət iş tutmaq yaxşı deyil. Öz nişanlımın yanına qaçıram da. Bir xəta eləmirəm ki. Aynur, hər halda desən yaxşıdır. Bilmirsən ki, deyəndə icazə vermirlər. O can güdəndə 48 olub yapışıb yaxamdan göz verib işıq vermir. İndi qoy canı çıxsın. Gözləsin 2 saat. Mən başa düşə bilmirəm ki, bu can güdənlər nəyə lazımdır? Kişi ehtiyat eləyir də, neynəsin? Onsuz da hamı bilir ki, Sarı Hilal Azərbaycanın ən varlı adamlarından biridir. Bəli, onu da bilirlər ki, Sarı Hilalın vurtut bircə qızı var. O da ki, mən Aynur xanım. Sarı Hilalın arvadı da təkdir. Ona niyə can güdənlər qoşmur? Anam başqa. O hara çıxır, hara gedir ki? Öz aramızdır. Amma əvvəllər bizim görüşməyimizi sənə qadağan eləmirdilər, ha? Gəzməyə çıxırdıq, kinoya, teatra, konsertə gedirdik. Elə ki, nişanlanmışıq, sənə telekranitil qoşdular. Mənimlə görüşməyə də yasaq saydılar. Bu nədir? Sən də toyunu elə. Bir dəfəlik canımız qutarsın. Belə görürəm ki... Nə görürsən? Heç nə. Gözümün içinə bax. Yaxşı aydın. Axır vaxtlar biri bitər olmasan, Mən zəng eləyib görüşə çağırmasam, yadına da düşmürəm. Hop, tərsi nədir? Elə bir oğlan mənəm, qız sən. Nə bilim, valla. Bəlkə nişanlanmağına peşman olmasan. Düzünü de, ürəyi hökm eləmək olmaz. Gör, birinə danışırsan.
Bəs bilmirsən ki, mən səni canımdan da çox istəyirəm? İstəyirdin. Yox, istəyirəm. Mən sənin üçün yerin ilahəsi, göyün mələikəsiydim. Auditoriyada elə yerdə oturardın, həmişə gözün məni görsün. Tənəffüsdə bir addım da yanımdan qopmazdın. Dərsdən sonra nə edəcəyimlə maraqlanırdın. Gündə neçə dəfə təsadüfən qarşıma çıxırdın. Gecə evdəkiləri yatmağa da qoymurdun. Sənin telefon zənglərinin əlindən dəng olmuşduq. Bəs indi? Elə bil hələ ancaq mən səni axtarmalıyam. Başa düşə bilmirəm. Sən deyildin. Mən idim, mən. Dediklərin, sığadıqların mənim ürəyimdəkilərin yanında heç dayanır. Mən, bilirsən, necə deyim, amma... Nə amma? Sənin əhvalın qorxudur məni, Vüqar. Allah, başımı itirmişəm. Başını itirmə. Yoxsa mən başsız qalaram. Ondansa al bu 100 dolları, xırdala. Məni kafeyə qonaq elə, marojna yiyək. Götür, xahiş eləyirəm. 100 dolları saçıma, parikmakerə verməkdənsə, səninlə xərcləmək xoşdur. Aynur, bir də sən mənə pul təklif eləsən, mənim üzümü görməyəcəksən. Bura bax, nə haqq hirslənirsən? Bilirəm ki, əlində yoxdur. Yaxşı, məndən götürmək istəmirsən, bəs onda niyə özünə bir iş tapıb işləmirsən? İşləsən, əlində pulun da olur. Baxırsan, özün yaxşı bilirsən ki, bizim ixtisasla indi iş tapmaq çox çətindir. Nə olsun, elə gərək ixtisasın üzrə iş ola. İndi hamı alverlə baş saxlayır. Hamı yox, əlindən alış-veriş gələnlər eləyir. Nə olar, bunun nəyi pisdir ki? Bir firma açıb, komersiya qura bilməzsən. Yox, yox, o mən bacaran iş deyil. Bir də ki, komersiya üçün də pul lazımdır. Verim də, pul məndə, bir də ingilisdə. Sağ ol, deyirəm də, pullu olmaqla yaman lovqalanırsan arası o vaxtlar. Pul yaxşı şeydir, əzizim. Pulun var, əlin hər yerə çatır. Pulun yoxdur, qollarım bağlıdır. Hə, onu düz deyirsən. Fikir eləmə. Allah qoysa, biz də pullu olarıq. Çətin. Niyə? Professor Qarayazının oğlu kasıb olacaq. Bütün Azərbaycan onu çörəkli adam kimi tanıyır. Dəqiq desək, atam Qarayazı, məmləkətin çörəkli adamı, qaynatamsa Sarı Hilal, ölkənin ən pullu adamıdır. Bəli, bəli. Düz dedim. Düzdüm. Amma Aynur xanım, unutmayın ki, çörəkli adamla pullu adam anlayışları arasında çox böyük fərq var. Çörəkli adam adamlara həyan olandır, əl tutandır, çörək verəndir. Pullu adam pulu qazanmağı, pul artırmağı bacarandır. Qısası, çörəkli adam hələ pullu adam demək deyil. Demək istəyirsən ki, Professor Qarayazının pulu yoxdur, kasıbdır, hə? Professor Qarayazı pulu yığmağı yox. Xeyrxahlıq eləməyə, yaxşılıq göstərməyə üstün tutub. El üçün ağlayan göz kör olar deyiblər. Bugün Professor Qarayazı da, onun balaları da cəmiyyətin ən kasıb adamlarındandır. Bunu sənin atan Sarı Hilal da bilir. Yəqin hərdən Qarayazı haqqında başqa cür düşünüb. Dayan, dayan. Belə çıxır ki, mənim atam ancaq özünü fikirləşib. Var dövlət üçün yaşayıb. Yaxşılıq ona yad olan cəhətdir, hə? Bağışla, Aynur. Amma bəlkə də mən qəlbinə toxundum. İstərdim biləsən ki, sənin o tez-tez ağız dolusu çörəkli adam dediyin Professor Qarayazı həqiqətən kasıb adamdır. Başa düşmürəm, mənim atamın varlığı, sənin atanın kasıb olmasının mətləbə nə dəxli varmış ki, sən onları təhlil edirsən. Birini hörmət məhəbbətlə, o birisini isə az qala hiddət və nifrətlə. Sən məsələni şişirdirsən. Mən yasən. Bəsdir, yetər. Düz deyirsən, bəsdir daha. Deyəsən, dalınca düşüb çox zəhrəni tökmüşəm. Yoxsa elə bilirsən ki, nişanlandığın o qız sənin əsirindir. Evlənsən, lap nökərin olacaq. Xeyr, mən azad insanım. Öz hüquqlarımı yaxşı bilirəm. Sənə nişanlanmağıma özüm qərar vermişdim. Özüm də qərarımı poza bilərəm. Bunu yadından çıxartma. Aynur, sən əsl həqiqəti bilmirsən. Aynur, dayan! Gəldim, gəldim. Cümşüd, sənsən? Nədir? Rəngin niyə belə ağarıb? Heç iş. Xəstələməmsən? Yox, yaxşıyam. Yenə qanını qaraldıblar? Heç iş söhbət edim. Hə, çay gətirəyim? Yox, istəmirəm. Bəlkə açsan, çörəyini hazırlayın. Yox, hələ iştahım yoxdur. Deyəsən, telefonla danışırdın. Hə, Dilara xanım zəng vurmuşdu. Nə deyirdi? Nə deyəcək? Soruşuram ki, bəs Aynuru niyə qoymursunuz Vüqardan görüşsün? Bizə gəlib getsin. Deyir, küçəyə sevgi olar, nişanını neçə il görüşər? Oğlunuza mənzil alın, toyunuzu eləyin. Estağfurullah. Bir tərəfə baxanda düz deyir də. Amma neyniyək ki, bizim ev almağa imkanımız yoxdur.
Onlar da deyirlər, ailə içinə qız vermərik. Deyirəm, ay Dilarə xanım, nə olar? İstəyirsiniz ki, Aynurla Vüqar ayrıca mənzildə yaşasın? Onda Sarı Hilal özgəsi deyil, ha? O da uşaqların atası. Mənzillərindən birini bağışlasın uşaqlara. Görürsünüz ki, bizim imkanımız yoxdur. Nə ağır sözlümüsən? Sənə 100 dəfə demişəm ki, kişi işinə başını soxma. Nə bilim, öz ürəyimdən ölçdüm. O da mənim abrımı, ətəyimi bükdü. Nə dedi? Dedi, biz qız almırıq, ha, qız veririk. Sizin bizi aləmdə biabır eləmək fikriniz varsa, yanılırsınız. Buna nə Sarı Hilal düzər, nə mən. Bərək Allah. Belə deyib, ad boy verdi. Biz kasıb ailə idik. Gərək Sarı Hilal kimi pul üstündə oturanın biri ilə qohum olmağa razılığı verməyəydik. Vüqarın sevgi söhbəti yaman çaşdırdı mənə. Sən elə bilirsən, Sarı Hilal sadə kasıb ailə olduğumuzu bilsəydi, bizdən qohum olmağa razılıq verərdi. Qətiyyən, sənin də adın, hörmətin, şöhbətin çaşdırdı onu. Görmədin? Nişandan sonra onlar bizə gələndə ev işimizə necə baxırdılar? Dilarə xanım özünü saxlaya bilməyib bir soruşdu da, yəqin başqa mülkünüz də var. Elə həmin qonaqlıqdan sonra Sarı Hilalın sənə zəngləri kəsildi. Dilarə xanım, məndən danışıb da, başqa hava ilə, başqa əda ilə danışmağa başladı. Allah sən saxla. Yadına gəlir bizim nişana getməyimiz. Biz tərəfdən kim getmişdi? Özümüz idik. Bir böyük qardaşın Zakir müəllim, bir böyük qızımız Şahzadə, bir onun əri, bir də qonşumuz Novruzdur. Onlar tərəfindən kimlər iştirak edirdi mərasimdə? Deputat Cəmalov, rektor Nəzirli, icra başçısı, nədir adı? Qurban, sənin keçmiş tələbən Nazir Sadıxov. Ta kimlər, kimlər? Elə onda Hilalın təəccübdən gözləri alacalanmışdı. Amma sağ olsun o Sadıxov. Halal olsun ona Nazir kürsüsü. Dedi, 100 bizim kimisi bir tərəfə ola. Tək Cümşüd Qarayazı o biri tərəfə. Yenə tən gəlməlik. Bizim kimilərini Cümşüd Qarayazı getirib, şəxsən mən bugün onun çörəyini yirəm. Hamımızın boynunda haqqı sayı var. Valla öylə danışdıqca Sarı Hilalın atırdı. Amma Cümşüd, indi yecən başa düşməmişəm. Necə olur o nazir sənin çörəyini yiyir? Çoxdan söhbət edir. Onda heç sənlə evlənməmişdim. Həmin Sadıxov mənim tələbəm olub. Mən də müəllimi də olsam ondan qardaşlıq eləmişəm. Nə oldu bəs? Qardaşlığınız o nazir olana kimi idi? Yox, insafən soyuqluq məndən oldu. Deyirəm, ay Cümşüd, bu Sadıxovla hörmət izzəti, salam məleki qoruyub saxlasaydın, bugünkü gündə əlimizdən tutardı. Dilarə demiş, bir otaqlı mənzil nədir ki qalmışıq əlində? Çətin vaxta düşdük. Mənə özgənin peşkəşi lazım deyil. Qabaqçı günlər olsaydı, sən deyən idi. Halal adama o vaxtı çətin idi, indi də. Orada burada kirədə yaşadığımız illər yadından çıxıb deyəsən. Mənə elimdə ən güclü tədqiqatçılardan biri kimi baxırdılar. Az qala başıma and içirdilər. Amma mənzil, maşın, bağ, mebel, xarici ölkələrə putofuqalar söhbəti gələndə Sultan kimləri qabağa düşürdü. İndinin xanları o vaxtın sultanlarını çoxdan ötüb keçib. Deyəsən, həsəd aparırsan. Hərdən hamıdan geri qaldığımıza görə acığım tutur sənə. Ancaq sənin heç kəsə bənzəmədiyini, böyük insan olduğunu düşünəndə hirsim soyulur. Neyim? Sevmişəm də səni. Yaxşı, onda bir çay ver. Təki canımız sağ olsun, təki. Başımın tacı Cümşüdün canı sağ olsun. Ay Allah, buna da şükür. Bəli, ay aqibətin xeyir. Hə, Noruzlu, qonşu necəsən? Kim deyirsən? Nə olur, gəlirəm. Kimdir? Qonşumuz Noruzludur. Deyir, düşək biraz gezişək. Bəs çörəyi yemədin? Qayıdıb yerəm.
mənə bir məsləhət ver ay qonşu. Neyniyim? Nə tər eləyim? O gün sənə danışdım da, qardaşım Amerikada tapılıb. Amma xalqınki tapılar, buna günahlayar. Mənimki deyir, amandır qardaş, gəl məni qaytar vətənə. Deyirəm, bəlkə yazıq xəstədir, hə? Can üstündədir. Dinç Kərəm, ölüb gedər. Bu da mənə bir dərd olar ki, gedib qardaşımla görüşə bilmədim. Ay qonşu, nə deyirsən, hə? Nə deyim, vallahi qonşu, keçəl dərman bilsəl öz başına sürtərdi. Nə dedin? Deyirəm, sən yaxşı rəssamsan axı. Bəlkə evdə yığdığın o əsərləri satasan, pul toplayasan. Ciddi sözündür. Bəli. Ay kişi, sən nə danışırsan? Mən acından ölərəm. O əsərin birini də satmaram. Onların hər biri mənim evladımdır. Başa düşürsən, həyatımdan da qiymətlidir. İnsan evladını sata bilər. Cavab ver, sata bilər. Yox, sata bilməz. İndi biraz ayrı zamandayım. Ay qonşu, deyirəm, sən çox adamlara əl tutmuşsan, çox yaxşılıqlar eləmişsən. Bəlkə məni bir imkanlı adama çalışdırasan, hə? Bir növ belə sponsorluq eləyəm, hə? Bəli, bəli, bəli. Deyirəm, Allah özü kömək olsun. Sən mənə dayaq tutsan, Allah da kömək olar. Hə, 17-ci binada bu. Hə, o gün qəzetdən məqalə oxudum, ha sənə. Bax, həmin binada bu. Gəl bir binanın balkonlarına baxaq. Görək o xəstə uşaqxanı. Hə, hadi. Ay, yazıq. O gün qəzetdə oxudum, ha. Cəbhiyə gedib bu vəziyyətdə qayıdım. Yox, əşi. Heyf, heyf, heyf. Bədbəxt bala. Çox heyf. Deyirəm, müalicəsi yoxdur görən. Var. Elə sən dediyin o Amerikada. Valyuta lazımdır. Vay, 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 vay. Bilirsən, qonşu, mən öz dərdimi unutdum. Ha, qonşu, bir dəli şeytan deyir, doğrudan da apar əsərlərini sat, pulunu da bağışla bu binavaya. Nə deyim? Böyük sağlıq işləmiş olarsan. Salam, professor. Əleyküm salam. Sizi dekanlıqdan soruşurdular. Xeyirli mi? Nə bilim, dedilər gələn kimi rektorun yanına gitsin. Gedim də. Heç. Yəqin yenə ədalətin söhbətidir, hə? Belə də iş olar. Cümşüd müəllim, mən sizin yerinizdə olsam, bir kafi yazardım. Cəhənnəm olardı qəşimizdən. Başqa cür yaramırdı, hə? Alo, bəli? Bir dəqiqə, professor, sizi istəyirlər. Bəli, eşidirəm. Alo? Cavab vermiş. Cavan oğlan səsiydi, hə? Güman da zəng vurmuşdu. Evinizin telefonunu soruşdu, mən vermədim. Dedim, sabah işdə olacaq. Nəsə, heç ağlım bir şey kəsmədi. Allah xata baladan uzaq eləsin. Deyirsən, yəni bu ədalətin işi olar? Deyən, özüm götürəcəyim. Tanıdım səsini. Danışsana. Sözün yoxdur, niyə zəng vurursan? Bəli. Xəbərdarlığına görə çox sağ ol. Hə, professor kim idi? Nə deyirdi, hə? Ədalət. Çox qəribədir, xəbərdar elədi ki, ona qiymət yazılmasın, mənə qəst olunacaq. Vay, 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 vay. Mən dedim də, polisə xəbər vermək lazımdır. Bəlkə də qorxudur. Yoxsa xəbər verməzdi ki. Vay, atandan sənin. Gör. Vay, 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 vay. Profesör, zənimcə belə vicdanlı tələbiyə bir kafi yazmağa dəyər. Yaxşı, mən gedim. Soruşsalar, deyərsiz özünü pis elədim.
çayım var Dilan. Dəmləmişəm. Bu saat gətirim. Soruşub eləyən yoxdur. Yox, yoxdur. Bircə Vüqar zəng vurmuşdu, qızla danışdı. Nə deyirlər yenə? Aynur bir söz deyir ki, soruşursan acığına gəlir. Deyirəm, ay Hilal, bəlkə doğrudan o dəniz kənarındakı üç otaqlı mənzilimizi bağışlayaq olara, onsuz da ağzı bağlı, bomboş qalıb orada da. Ağzına gələni danışma. Sən də elə onların taysan. Biz tərəflərdə elə adət yoxdur, başa düş. Adama gülərlər. Arvad almaq, gəlin gətirmək istəyən özü canı çıxıb ev eşi düzətməlidir, bildin? İndi neyniyək? Mənzil almırlar da. Oğlan da bekar behtin gezir arada. Mən dediyimi demişəm. Bir də belə ağılsız söhbətləri salma ortaya. Qoy Qarayazı zəhmət çəkib oğluna mənzil alsın. Olmasa, mənim o evə verəsi qızım yoxdur. Deyirəm, bəlkə doğrudan da gücləri çatmır, hə? Gedib görmədik yaşayışlarını. Mən heç ağlıma sığışdırmazdım ki, onlar belə kasıb olalar. Daha keçib ondan. Qarayazı dövlətli olanda varım mənə verəsi döldü ha. Ya o kasıb olanda mən varım ona peşkəş eləyən deyiləm. Vurtut bir qızım var, qazandıqlarım, nəvə nəticələrimi də bəs eləyər. Mənim dediyim başqa şeydir. Qız oğlan evinə köçməlidir. Oğlan qız evinə getməməlidir. Qoy elə bir otaqlısını alsınlar. Sonra sən demiş, üç otaqlı mənzil o cür yerdə qalıb, bomboş. Gedib yaşasınlar. Nə bilim, heç bilmirəm necə olacaq bu işlərin axırı. Baxıram bu cür cah-calalın, yemək içməyin içində qız fikir çəkə-çəkə üzülür. Son günlər lap bir səhər dəyir gözümə. Elə kresloya qaxılıb qalıb, kitab oxuyur. Bura bax, özündən söz quraşdırma. Dur çay ver. O oğlan da dayı tez-tez zəh vurub baş beynimi aparmasın mənim. Yaxşı-yaxşı dayı, niyə hisslənirsən? Xeyir olsun. Yenə sigareti, sigareti çalımsın. Mən qaçıb. Mən də bu uşağın fikrindən yata bilmirəm. Bayaq böyük qız Şahzadə də buradaydı. Deyir, 100 fikir bir borcu ödəməz. Gəlin nəyimiz var sataq, Vüqara bir mənzil alaq. Mənim nəyim var ki, nəyi də satım? Şahzadə deyir, mən qızıllarımı verirəm. Oktaydan da razılıq almışam. Mənim də nəyim qalıb, hamısını satdırarıq. Evdə də pula gedən şeylər tapılar. Gülşən də deyir, mənim piyanomuz satsın. Sizin hamınızın başı xarab olub. Mənə qalsa sarı hilal kimi, dilara kimi var dövlət düşkünləri ilə bir gün də qohum olmaram. Amma dahi keçib. O Vüqara görə dözürəm mən bu tənələrə. Amma sabah gedəcəyəm o keçmiş tələbəmin Sadıqovun yanına. O görünür o ailəyə simsardır. Danışıb onlardan toyun razılığını ala bilsək, mənə elə gəlirsən, gəlinlə yola gedərsən. Əlbəttə. Bir evdə yaşayanda dünya qopmayacaq ki. Yox, istəmirlər, nişanı qaytaralım. Və salam şiddamam. Ay, şey, nə danışırsan? Nişanı qaytarmaq nədir? Gözümün ağı qarası bircə oğluma namid görsəm, bağrım çatlayar. Ay Allah, sən özün bir qapı aç, sən özün oğlumun bəxtini puç eləmə. Deməli, bir mənzil məsələsindən ötürü sarı hilal gül kimi balaların qismətini qırıq eləmək istəyir. Hörmətli Cümşüd Qarayazı, mənim sevimli professorum, əziz qardaşlığım, bəs siz sarı hilalla qohum olmağa razılıq verəndə nə düşünürdünüz? Heç ağlınıza gəlmədi ki, sizin kimi pak, qəlbi təmiz, əqidəsi saf bir insan sarı hilal kimi yalan, fırıldaq, hilə, siyasət üzərində qızıl kərpicdən özünə saray quran bir şəxslə yola gedə bilməz? Mən bizim yola gedib getməyəcəyimizi yox, uşaqların bir-birini istəməsini düşünürdüm. Mən heç, hələ sən də görüm Niyaz, sən bu sarı hilalın belə bir tip olduğunu bilə-bilə onunla necə yaxınlıq edirsən? Bu başqa məsələdir, Cümşir müəllim. Bizi birləşdirən, yaxınlıq eləməyə vadar eləyən tamam başqa səbəblər var. Nə deyim, həyat çox mürəkkəbdir. Amma insafən deməliyəm ki,
Aynur yaxşı qızdır. Çox yaxşı qızdır. Heç elə bil Sarı Hilalın qızı deyil. Yaxşı, indi nə deyirsən? Gedib danışırsan Sarı Hilalına. Keçib zəhmətdən, xahişimi yerə salma. Çalış bu adamı başa sal. Ya razılıq versinlər toya, ya oturub gözləsinlər. Görə başımıza nə gəlir də? Yox, görsən ki, Sarı Hilal başa düşmədi, razılaşmadı. Mənim adımdan deyərsən ki, nişanı qaytarsınlar. Daha bu cür davam edə bilməz. Elə bilirsiz, qaytarmazlar. Sarı Hilal yaxşı bilir ki, onun qızına nəinki professor, rektor oğlu da elçi gələr, nazir oğlu da, hələ ondan yuxarısı da. Kişi o boyda quruğun içindədir, çoxların işi ondan keçir. Çoxları onun assosiasiyası ilə əlaqə yaratmağa can atır, hətta xarici kapitalistlər də. Yəqin elə sən də. Nə gizlədim, ondan iş birliyi mənə də sərf eləyir. Heyf, mən elə güman edirdim ki, sən öz ağlından, savadından, fərasətindən açırsan qapıları. Sözünüzdə həqiqət var. Amma bir qədər realist olmaq lazımdır, professor. Üzr istəyirəm, bu sadəlöh peyğəmbərliyiniz məni heyrətə gətirir. Bax, elə indi qiymət yazmaq istəmədiyiniz tələbə var, ha? Münasibət yaratsaz, elə bir mənzilin xərcini onun qohumları ödəyər. Görün, siz həyatda nə qədər uduzmusunuz, geri düşmüsünüz. Yaxşı, görürəm, sən çox şey bilirmişsən. Hər şeydən xəbərdarmışsan. Hətta mən düşündüyümdən də çox. Ancaq unutma, həyat özü də bir kitabdır. Onu hamı oxuyur, amma hamı eyni dərəcədə qavramır. Eyni nəticə çıxartmır. Və bu barədə sənin mənə dərs vermək istəməyin əbəsdir. Üzr istəyirəm, qəlbinizə toxunmaq istəmirdim. Keçmiş ola. Bağışlayın. Alo. Aleyküm əssalam, sağ ol, sağ ol əzizim. İnanırsan elə, indicə ürəyimdən keçirdin. Düz bir saatdan sonra yandıyam. Gözlər, xüsus söhbətim var. Yaxşı, hələlik. Sarı Hilal idi. Narahat olmayın, görüşəcəm onunla. Görüşsən də sağ ol, görüşməsən də. Mən getdim. Bir dəqiqə, professor. Hələ sözüm qalıb. Cümşün məllim, yadınızdadır gəlib məni tikintidə daş qaldıran yerdə tapdığınız. Tutalım. Nə olub ki? O zaman çox sözlər dediniz mənə. Mən sizə Allah kimi baxırdım. Hər sözünüzə inanırdım. Amma siz indi... İndi nə olub ki, nə deyişim? Nəyin yalan söyləmişim sənə? Bir dəqiqə. O zaman siz belə bir sözlə dediniz. Dediniz ki, Niyaz, mən sənə balaca qardaşım üçün baxıram. Qardaşın qardaş payını geri qaytarmağa ixtiyarı yoxdur. Bugün mən sənə kömək eləyirəm, sabah sən eləyərsən. Deyəsən, belə söhbətlər olmuşdu. Səni universitetdə saxlamaq lazım idi axı. Yox, gözümün içinə dik baxın, professor. Mən isə sonralar anladım ki, ayaqları altına döşənib itaət eləməyə hazır olduğum insan, siz, Cümşüd Qarayazı, məni anlatmışsınız. Məni dilə tutmuşsunuz. Sizin mənə bir qardaş kimi yox, köməksiz, kimsəsiz bir gənc kimi yazığınız gələrək, xeyrxahlıq göstərərək əl tutmuşsunuz. Odur ki, universiteti bitirən kimi qardaşlığı da unutdunuz. Anam ki, elçiliyə gedəndə sizi də dəvət elədim. Dediniz, vacib işiniz var. Toyuma çağırdım, gəlmədiniz. Nənəm öldü, yenə birinci sizə xəbər göndərdim. Bir cavab gəlmədi. Hansın deyim? O 5 illik tələbəlik həyatında, ondan sonra da qulağım səsdə idi. Görüm, Cümşüd müəllim haçan məni evlərinə dəvət eləyəcək. Nə vaxt öz ailəsi ilə tanış eləyəcək. Etmədiniz. Hətta bir dəfə anam kətdən sizin adınıza sovqat göndərmişdi. Əlimi geri qaytardınız. Apar tələbə yoldaşlarında ye dediniz. Mən bütün bunların mənasını sonralar başa düşdüm, professor. Başa düşdüm ki, başına and içilən Cümşüd Qarayazı kimi böyük bir alim, məşhur bir insan, yetim, kimsəsiz Niyaza qardaş ola bilməzmiş. Sən çox məğrur bir oğlan idin. Sözümü kəsməyin. Xahiş edirəm, professor. Siz Cümşüd Qarayazı heç bircə dəfə olsa da düşünürdünüzmü? Bu oğlanın qəlbi billur kimidir. O öz qəlbi ilə sizə Allah kimi inanır, sizi sevir. Bütün fikrim zikrim oxumaqda idi. Elə bil, sizin eşqinizi oxuyurdum. Sizdən əla qiymət alanda sanki dünyanı mənə bağışlayırdılar. Auditoriyada sizə heyranlıqla, siz dərsdən çıxıb gedəndə isə arxanızca həsrətlə baxardım. Hər dəfə çağırıb cibimə pul qoyanda, bir kostyum bağışlayanda, xəcalətimdən ölüb yerə girməyə əvəzinə uşaq kimi fərəhlənirdim. Sizin sözlərinizi xatırlayıb fərəhlənirdim, professor.
Qardaşın qardaş əlini qaytarmağa ixtiyarı yoxdur. Bugün mən sənə verirəm, sabah sən mənə verərsən. Doğrusu, lap həyəcanlandırdın mənim. Qürurunu qırıb günah işlətdiyimi ağlıma belə gətirməzdim. Sizin taleyinə heyfsiləndiyiniz mən Sadıqovun qəlbinin lap dərinliyində həmin o pak, o təmiz qəlbli Niyaz da var və o hələ də sizə qardaş kimi baxır. Odur ki, qaytarmayın Niyazın əlini, qoyun Sadıqovun qazandığı pulları Niyaz sizə qardaş kimi xərcləsin. Mən... Sən məni günaha batırırsan. Ömrümdə belə iş eləməmişəm. Əksinə, bundan günahınızı gömüş, mənə həqiqəti dediyinizi, qardaş olduğunuzu təsdiq eləmiş olursunuz. Orada bir mənzilin pulu var. Aynur da sizin gəliniz olmağa layiq qızdır. Sən məni seyirlədin. İcazə versəz, bizə gedərdik. Yox, Sadıqov kimi yox, elə həmən o Niyaz kimi. Qorxmayın, arvadım Dilarənin tayı deyil. Məni özümdən tamam ayrılmağa qoymayanın biri də odur. Bağışla məni. Heç bilməzdim. Yaxşı yol. Valla, sizin elədiklərinizin yanında bu heç idi. Bayaqdan sizi gözləyirəm, professor. Bunu siqaretinə bax. Kişi qocalıqda bu nə yorğalıqdır? Dünən yıxılınca vurmuşdun, bugün bu siqaret. Ölüm axtarırsan? Bir bura gəl. Qonşu, heç bilirsən nə olub? Nə olub yenə? Dünən havayı yerə içməmişdim. Bir xarici şirkətlə danışıb, əsərlərimi satmaq istədiyimi bildirmişdim. Bugün gəldilər, hamısına baxdılar. Vur tut, dördünü almağa razılıq verdilər. 45 əsərdən dördünü, təsəvvür edirsən. Cəmi cümlətanı $1000 pul verdilər mənə. Görünür, mən yaxşı sənətkar deyiləm, qonşu. Həyatda olduğu kimi, sənətdə də uğursuz bir insanım. Niyə susursan? Yoxsa elə bilirdin, Novruzlu, Rafaeldi, Rembrandtı, hər bir əsəri bir ətək pula gedər. Yox, elə bilmirdim. Bravo, Novruzlu. Şükür elə ki, əsərlərimin hamısı bəyənilməyib. Yoxsa yığıb büsbütün aparacaqdılar. Onda buna necə dözərdi? Orası elədi. Ancaq bu pul o binəvanın karına gəlməyəcək axı. Axı mən onun müalicəsi üçün satdım əsərlərimi. Varını verən utanmaz. Sənin buna gücün çatdı. Yəqin başqa kömək eləyənlər də tapılar. Nəysə, gəl. Gəl gedək. Verək bu pulları. Hər nədir, bəlkə kömək edəydi. Yaxşı, gedək. Biz sizin oğlunuzun haqqında qəzetdə oxumuşduq. Çox pərişan olduq. Həkimsiz. Xeyr, mən rəssamam. Novruzlu, Cümşüt müəllim də qonşumdur. Biz elə dedik, bəlkə bu pul köməyinizə dəydi. Düzdür, müalicə xərclərini ödəməz, ancaq hər nədir götürün, xahiş edirik. Heç bilmirəm, kişi də evdə yoxdur. Yo, alın. Allah şəfa versin oğlunuza. O bizim yolumuzda bugünə düşüb. Bizim də borcumuzdur, bacardığımız köməyi ondan əsirgəməyək. Allah köməyiniz olsun. Al qızım, bunu da al. Hamısı bir yerdə müalicə xərclərini ödə gər yəqin. Allah balalarınızı saxlasın. Heç qada bala görməyəsiz. Sağ olun. Bura bax, ay qonşu. Bəs sən heç demədin pul verəcəyini. Sürpriz elədim. Sən nə qədər verdin? Saymamışdım. Necə yəni saymamışdım? Pul saymaq üçündür də. Pulu tapanda da sayarlar. Canım üçün saymamışdım. Gərək ki, bir mənzil almağa yetərdi. Nə danışırsan? Heyfin gəlmədi bu qədər pula. Ancaq Novruzlu, sən olmasaydın bəlkə də ürəyim gəlməzdi bu qədər pulu verməyə. Böyük ürəyim varmış sən. Mənə bax, ağciyar olma.
bütün işlər qaydası ilə gedəcək. Sənə nə lazımdır? Məhsul? Məhsuluna da sahib dur da. Daha nəyinə lazımdır bu məhsul? Daxildən gəlir, xaricdən gəlir. Qoy bir fikirləşeyim. Sən fikirləşənə kimi biçim qutarar. Malı indi tədarük eləmək lazımdır. Sonra gec olacaq. Heç olmasa bir iki gün möhlət ver. İndiki vəziyyətdə taxılla iş görmək onunla oynamaq kimi bir şeydir. Bir iki gün olar. Amma məni avara qoyma da. Bacarmayacaqsan bəri başdan de. Mən də bir başqa yol düşünüm. Narahat olma, bir iki günə qərarımı deyərəm. Dilarə xanım, sizin bu Hilal bir söz dedi ha. Axırına çatmayacaq, rahat olmaz. Allah onun canını sağ eləsin. Onun ağlına, fərasətinə inan. O olmasa bizim axırımız necə olar, ay Niyaz qardaş? Ana, bax, Cümşid müəllimdən danışırlar. Səsini artırın görək nə deyirlər. Yəqin təzə kitab yazıb. Bir məlumatı diqqətinizə çatdırırıq. Professor Cümşid Qarayazının və rəssam Novruzlunun Nəcib hərəkəti nəinki Xalidin valideynlərinin, bizim hamımızın qəlbini qürur hissi ilə doldurur. Torpaqlarımızın müdafiəsi zamanı ağır xəstəlik tapan, 5 ildiki ruhi sarsıntılar içində yaşayan Xalid bugünlərdə Amerika Birləşmiş Ştatlarına yola salınacaq. Hörmətli alimin Xalidin valideynlərinə bağışladığı 5000 və rəssam Novruzlunun öz büdcəsindən ayırdığı 1000 Amerika Birləşmiş Ştatları dolları məbləğində vəsait Xalidin tam müalicəsinə kifayət edəcəkdir. Biz də Xalidin valideynlərinə qoşulub deyirik. Sağ olsun qədir bilən xeyriyyəçilərimiz, el üçün, torpaq üçün xərclədiyinizin əvəzini birə beş görəsiz. Aa, bu nə danışır? Cümşid Qarayazı 5000 pul bağışlayıb. Dəlidir, nədir bu adam? Gedib oğluna bir mənzil almağa qıymır, özgəsinə 5000 pul bağışlayır. Mənim sözüm yoxdur bu adama. Nə qəribə tipdir. Mənim qulağım səhv eşitdi, ya başa düşmədim. Pulu kimə bağışlayır? Cəbhədə kontuziya almış bir köməkçizə. Onun atasının imkanlı insanlara müraciətini mən də oxumuşdum. Qulaq as, bəs Cümşid müəllim belə pulludur. Niyə oğluna mənzil almır? Hədə. Özgəsi öz balasından əzizdir ona. Hələ bir arvadı da andaman eləyir ki, pulumuz, imkanımız yoxdur. Bir ata ki, oğluna mənzil almağa qıymır, aparıb varını dövlətini çöllərə səpəliyir. Mənim onunla qohum olmağım tutmaz. Günü bugün qız zəng vursun oğlana, qaytarsın nişan üzüyünü. Vəssalam. Mən bacarmaram, mən bacarmaram. Qələt eləyirsən, başını da daşa döyürsən. Sən bacarmazsan, anan Dilarə bacarar. Mən bir də Cümşid Qarayazı ilə üz-üzə gəlmək istəmirəm. Ailə söhbətinə qarışmaq yaxşı deyil, amma üzr istəyirəm, valla, düzgün qərar çıxarmırsınız. Bəs də ay Niyaz qardaş, tərifliyi qaldırdın Cümşid Qarayazını göylərə, belə bilsəydik, əvvəldən razılıq verməzdik. Cümşid Qarayazı həqiqətən tərifə layiq adamdır. Nəyinə vurulmuşsan, ə onun, ha? O qədər onun kimisi var ki. Kişi, bir kəs ki doğmaca oğluna mənzil almağa, pul xərcləməyə qıymıyor. Pulunu Allah bilir nədən ötürü aparıb ona buna bağışlaya. Ondan adam olmaz. İncimə Hilal müəllim, amma valla bizim onun haqqında heç danışmağa haqqımız yoxdur. O ömründə heç kimə eləyib, heç kəsin haram tikəsini dadmayıb. Ha, bəstisiz Allah, haram tikə dadmayana baxa. Yoxsa pul kəsən maşını vardı Qarayazının. 5000 dolları bir gecədə kəsib aparıb bağışlamışdı özgəsinə. 5000-i mən vermişdim ona Dilarə xanım. Hı? Yalvarıb yaxarıb götürtmüşdüm o pulu. O isə Cümşid müəllim, Cümşid müəllim, şabaxı. Onu duymaq, dərk eləmək, anlamaq gücümüz yoxdur. Biz yalnız özümüzü düşünürük, özümüz üçün çarpışırıq. Hansı yolla olur olsun ad, vəzifə, mənsə, var dövlət sahib olmağa, onu qorumağa, artırmağa çalışırıq. Vallah, onun kimlər olmasaydı, ot tutub yanardı bu torpaq. Cəmiyyəti təkcə dövlət, dövlətin qanunları idarə eləmir, Hilal müəllim. Mənəviyyət olmayan yerdə qayda qanunun da kəsəri olmaz. Cəmiyyət də çox yaşamaz. İnsanın mənəvi zənginliyi, parlaq şəxsiyyəti, insanlara hörməti, sevgisi ən böyük nemətdir. Sən gözəl monoloqdur. Elə bir laf səhnədəsən.
Ha, sənin aktyorluğundan xəbərim yoxdur mənim. İnanın, mən Vüqara da, Aynura da öz balalarım kimi baxıram. Onların taleyi ilə bağlı yalnız ədalətli qərar çıxarmağınızı istəyirəm. Ha, belə, əcəb humanist adammış bu Cümşüd Qarayazı. Alo? Hə, ay Safura, qulaq astım. Hə, bizim qudamızdır. Nə deyim, valla, insandır da. Elə biz də ona mat-məətəl qalmışıq ki, adam adama o qədər pul bağışlayar. Nə deyirsən? Nə danışırsan az? Yox, xəbərimiz yoxdur. Sən Allah, indi təcili yardımdadır. Boğuy başıma xeyir. Gözə gəldi, kişi. Bu nə bəlbəxçilikdir, ay Allah. Nə olub, nə xəbərdir? Qonşumuz Safura doktordu. Deyir bugün gün orta Cümşüd Qarayazını bıçaqlayıblar. O. Təcili yardımdadır. Ola bilməz. Ola bilməz. Bizi içəray oğul. Operasiya açandı qutarı. Ay, səbirli ol, səbirli ol. Bu şöbəyə kənar adamları buraxmırlar. Bəs o polis nəfərini buraxdılar? O müstəntiq idi. Onu buraxmaya bilməzdilər. Yəqin görünür, nəysə hadisə ilə əlaqədar gəlib. Görən tutdular mı o köpək oğlunu? Belə tezlikdən, inanmıram. Yaxşı, bəs nə üstündə vurublar? Ola bilsin ki, güman eləyiblər Qarayazı pullu adamdır, üst başı dolu olar. Əşi, neynəsinlər? Ağzını açan Cümşüd müəllimin əlaçıqlığından danışır. Televiziyada aləmə yayıb ki, bir özgəsinə 5000 pul bağışlayıb. Hədə. Sən öl, bu telexranit elləri olmasa, bizim də axırımıza çıxarlar. İndi pis vaxtı. Özümü yiyib tökdüm. Dedim, a kişi, bir kafi yaz. Qoy xata balası uzaq olsun, eşitməli. Bizdə də günah çox oldu. Kişini nəzarətsiz buraxdıq. Deyirəm ay qənirə, bircə sağ salamat çıxsın Cümşüd müəllim. Özünüz bilərsiniz, necə istəyirsiniz, elə də toyunuzu eləyin. İntihası biz deyirdik ki, bu cavanların əllərini, ayaqlarını bir dəfəlik bir yerə yığaq. Tək salamat çıxsın. Amma ay qənirə, canın üçün bu Sadıqov olmasaydı, çətin sizlə barışaydıq, kişi vurulub da Qarayazıya. Haqqında elə danışır, elə söz deyir, təslim olmaya bilmirsən. Cümşüd müəllim, bir yaxşı fikirləşin. Axı, mən sizi yaxşı tanıyıram, prinsipial adamsınız. Haqq ədalət tərəfdarısınız. Gərək razı olmayasınız ki, cinayətkar azadlıqda gəzsin. Əlimdən nə gəlir? Nə bilirdim, dedim. Üzr istəyirəm, axı, sizə qəsd edilməzdən 2 gün əvvəl ədalət adında bir tələbəyə 2 yazmışsınız. Onu universitetdən qovdurmuşsunuz? Nə olsun? Bizim peşəmiz tələbəyə dərs keçib qiymət yazmaqdır. Ona qalsa gərək indiyə kimi neçə dəfə bıçaqlanıydım. Müəllim yoldaşlarınız da bildirdilər ki, sizə zəng vurub hədələyiblər. Yoldaşlarım çox şey danışa bilər. Sizi başa düşə bilmirəm. Bəlkə ehtiyat edirsiniz ədalətin adamlarından. Ehtiyat eləsəm, onu iki yazmazdım. Deməli, bu hədə məsələsi doğruymuş. Mən belə söz demədim. Danışığınızdan elə çıxdı. Məni yorma oğul. Nə çox çəkdi bu sorğu sual.
Bağışlayın. Bağışlayın, mən gedim. Əyləş, nəyləş. Mən pis vaxta gəldim. Bircə dəqiqəliyə professorla görüşüb çıxıram. Çöldəkilər bəlkə narahatdırlar. Onsuz da müstəntiq söhbətini bitirib. Vaxtın varsa əyləş. Sağ olun. İnşallah görüşərik. Professor, keçmiş olsun. Amma şübhələndiyiniz varsa... Məni xəbərdar eləmişdilər, Niyaz. Amma hər halda insanlar hərdən ədadan yox, mərhəmətdən daha düzgün nəticə çıxarırlar. Bəlkə də elə olar. Niyaz. Bəli. O pul əhvalatından sonra xahiş edirəm səndən üzr istəyim. Biraz düz olmadı axı. Sənin pulunu aparıb verdim. Mənim adıma çıxdılar. Elə hesab elə bu yaxşılığı eləsin biləm sən. Mən də harda deyil öyrək. O sizsiz çörəkli adam. Milyonçu Tağıyev. Hörmətli dinləyicilər, siz Elçin Mehrəliyevin Çörəkli Adam tamaşasını dinlədiniz. İştirak edirdilər Fuad Poladov, Əminə Yusif qızı, İlham Əskərov, Azad Şükürov, Eldəniz Rəsulov, Almaz Amanova, Mirnadir Babayev, Allahverdi Yolçiyev, İradə Ələkbər qızı. Rejissoru Leyla Qarayeva, musiqi tərtibatçısı Gülşən Səmədova, səs operatoru Rəna Abbasovadır. Tamaşanı radio üçün Şəfəq Əlixanlı işləyib. Tamaşa 1999-cu ildə lentə alınıb.